Bəli, biz qurduğumuz ünsiyyət əsnasında da bizim Amerikan tərəfdaşlarımızla, eləcə də ki, Avropa İttifaqından olan tərəfdaşlarla müzakirələrimiz davam edir və üçtərəfli görüş baş nazir Paşinyanla da ki, dövlət katibi Blinken vasitəsilə təşkil edilmişdi. Bizim ümumi bir anlaşmamız var ki, üç tərəfli yanaşma olmalıdır regionda. Birinci yanaşma, Azərbaycan-Ermənistan arasında sülh danışıqları məsələsi. İkinci məsələ, Azərbaycanın Ermənistan Qarabağda yaşayan əhalisi ilə kommunikasiyası. Ümumiyyətlə, Dağlıq Qarabağ ifadəsi artıq etibarlı deyil, uyğun deyil. Əslində, bu Nagorno rus sözdür. Dağlıq deməkdir Nagorno və Azərbaycanda heç bir Dağlıq Qarabağ adlı inzibati ərazi vahidi mövcud deyil. Ona görə də mən tərəfdaşlarımıza xahiş edərdim ki, Azərbaycanın ərazi bütövlüyündə konstitusiyasına hörmət eləsinlər. Azərbaycanın Qarabağ regionu mövcuddur ki, harada ki, orada Ermənistan əhalisi sakinləri yaşayır. Bu iki istiqamətli yanaşma bizim Ermənistanla danışıqlarımızın daxili məsələlərdən ayırır.